Axşamınız xeyir dəyərli həmvətənlər, hörmətli Diktator TV izləyiciləri. Hər kəsi salamlayıram. Xahiş edirəm yayımı bəyənin, paylaşın. Bugün yenə də gördüyünüz kimi yenə də blogerlərlə bir aradayıq. Hər kəs mən öncədən təşəkkür edirəm blogerlərə. Biz bir yerə toplandıq. Hər birinizi salamlayıram dostlar, izləyicilər, sizləri də salamlayıram. Bugün nədən danışacağam? Nədən? Bilirsiniz ki, bundan öncə də bu şərəfsiz hakimiyyət ən son variant hesab elədikləri həmin bu şantaj məsələsi ilə bağlı yenə də onu əl atdılar. Bu dəfə də hədəf mənəm və bu hədəfin göstəricisi birbaşa Mehriban Əliyeva tərəfindən verilib. Bu sadəcə bilirəm ki, məni yolumdan çəkindirmək, yolumdan ayırmaq, mübarizəmi dayandırmaq planıdır. Amma əmin olun ki, heç bir şeyə nail ola bilməyəsiz. O haqda mən biraz şey eləyəcəm, amma öncə biraz özümü şey eləyim. Yaxşı bir mehribana yaxşı sözlər fikirləşmək, belə deyim də, biraz özümü şey eləmək üçün ilk öncə mən dostlara söz verim, salamlasınlar, ondan sonra mən özüm danışacağam. Buyurun Qabil bəy. İndi o biri dostlar da yavaş-yavaş gəlirlər. Salam dəyərli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Vidadi bəy məlum səbəblərdən gecikir, gec qoşulmaq dedi, amma biz efiri tez bitirəcəyik. Elə də çox uzun olmayacaq, çünki əzizən vətənlərim, deməli, nə qədər yayım qısa olsa, o qədər çox baxış olar. Zatən biz öz kanallarımızda da bu mövzuya toxunacağıq, məsələn, mən sabah toxunacağım. Qalan Süleyman bəy, qalan blogerlər imkan daxilində hərəs biri yolda, biri orada çalışacaqlar, çatalar. Sadəcə sizlərdən xahişim odur ki, yayımı bəyənin və paylaşın. Buyurun. İzləyiciləri salamlayıram. Manaf bəy, sizləri salamlayıram. Qabil bəy. Moderatorları salamlayıram. Həqiqətən də günləri belə deyək də, həm ağır efir olacaq, biz ola bilər 40 dəqiqə, 45 dəqiqə efirdə olaq, amma çox mındarcasına Azərbaycan hakimiyyəti bünləri blogerlərlə mübarizə aparır, amma 15 dekabrda İlham Əliyevdən bunun hesabını Brüsseldə soracaq. Yəni, buradan deyim ki, İlham Əliyev hazır olsun, çünki bu 2019-cu ilə bənzəməyəcək. Yəni, ora radikal insanlar gəlir. Ora hansı ki, bu hakimiyyətdən qorxmayan, ölümünü gözünə alan, kəfənini giyinib bu yola çıxan insanlar gəlir. Və İlham Əliyev üçün həqiqətən də Brüsseldə doğrudan da çox ağır olacaq. Və bugünləri bu yayımın gedişatından bəziləriniz başa düşəcəksiniz ki, məsələ nə yerdədir. Davamını Manaf bəy gətirsin. Təşəkkür edirəm. Bəli, Orxan bəy dedi, bu kəfənimizi geyinmişik, hər şeyi gözümüzə almışıq. Zatən siz elə bir şərəfsiz hakimiyyətsiz ki, bu yolda hər şey eləməyə razısınız. Bax, buradan şəxsən Mehriban Əliyeva, üzümü tuturam sənə. Sən ola bilər pozğun, faşı ola bilərsən Mehriban Əliyeva, sən əxlaqsız bir qadın ola bilərsən. Amma bil ki, Azərbaycan qadını sənin kimi əxlaqsız pozğun deyil. Mehriban Əliyeva, onu da bilirəm ki, sənin, qızıvın, hətta İlham Əliyevin porno videolarının kasetləri bilirəm ki, hakimiyyətdə elə bir yüksək çinli məmur yox ki, onun əlində yoxdur. Bilirəm. Mən hamısı, hər şeyi çox gözəl bilirəm. Və yenə deyirəm, Mehriban Əliyeva, sən Azərbaycanın Yekaterinası olaraq, İndi dostlar bilir Yekaterina kimdir və Yekaterinanın tarixdə onun ölümü bütün dünya bugünə qədər danışır. Və Qafqazın bir nömrəli faşası olmağından bağlı Mehriban Əliyeva. Sən elə bilmə ki, bax necə ki bundan öncə digər insanlara deyilədin, hansı ki Cəmil bəyə qarşı şantaj bu həmin şeyə elədin, Məhəmməd Mirzəliyə qarşı elədin, nə oldu? Nə oldu Mehriban Əliyeva? Mən yaxşı bilirəm ki, bunların hamısının əmrini sən vermişsən. Bunların başında Əli Nağıyevə göstəriş vermişsən. Belə bir öz adıva layiq
variantları ələ atırsa Mehriban Əliyeva. Amma əmin ol ki, nəinki mənim ailə üzvlərimi, mənim yaxınlarımı, mənim bütün nəslimi belə bu yolla, şantaj yolundan düşünürsən ki, məni susturmağa çalışacaqsan. Va mən sənə söz söymürəm ha. Mən sənə söz söymürəm. Ona görə söymürəm ki, bu video canlı yayım. Nə uzun olacaq və qısa olmasının da çox uzun olmamasının səbəbi isə bu dostlarla yığışı bu həmin bu şantaj hansı ki dünyada bağışlanma cinayətlərdən sayılır. Və bu videonun tərcümə olunaraq beynəlxalq təşkilatlara göndəriləcək. Mehriban Əliyeva. Əmin ol ki, İlham Əliyev. İlham Əliyev hakimiyyətdir. Ölkənin başında duran şəxs olaraq elədiyiniz bu şeylərə görə mən sizə bilirəm nə edəcəm. Hələ ki, mən özümü sıxıb saxlayıram. Mən bugün burada dişimin dibindən gələni deməli idim sənə, Mehriban Əliyeva. Çünki sən ona layiqsən. Sən dünyada ən pis, ən ağır söyüşlərə layiqsən. Amma mən bugün öz söyüşümü belə sənə layiq bilmirəm. Sən mənim söyüşümə belə layiq deyilsən. Sənə mən nə söyüm axı? Mehriban Əliyeva. Sənə mən nə söyüm axı? Sən özün bir söyüşsən. Sən canlı bir söyüşsən. Sən zaten, sən düşün ki, sən dünya porno ulduzları ilə oturub duran, onlarla rəfiqəli eləyən bir qadıncığazsan. Qadın adına ləkəsən, ana adına ləkəsən. Dünyanın ən pozğun qadınlarından birisən, Mehriban Əliyeva. Mən burada sənə nə deyim axı? Mən burada namus, məni izləyən burada namuslu Azərbaycan, qeyrətli Azərbaycan qadınının xətrinə mən burada sənə ağır söyüşlər söymək istəmirəm mən burada, Mehriban. Özün başa düşürsən və özün sənə bütün Azərbaycan, bütün dünya sənin necə fahişə, pozğun, əxlaqsız biri olduğunu bütün dünya bilir. Nəinki bütün Azərbaycan xalqı. Siz bu şantaj variantlarınla yenə deyirəm, məni susdura bilməyəcəksiniz. Və onu da deyim ki, dünyada bu bağışlanmayan bir cinayətdir. Və bu cinayətə görə, bu və ya digər, bu günə kimi elədiyiniz cinayətlərə görə hamınız cavab verəcəksiniz. Ebi yoxdur. Gedin mənim nəslimi şantaj eləyin. Amma yenə də məni bu yoldan döndərə bilməyəcəksiniz. Və əmin olun ki, Mehriban Əliyeva, bu şantaj variantları ilə bugün mən bir qat mübarizə apardımsa, bu hərəkətlərdən sonra artıq mən iki qat mübarizə aparacam. Və daha təsirli, daha sərt və daha amansızcasına. Süleyman bəy, buyurun, xoş gəlmişsiniz, salamlayın. Siz də başlayaq bu şey məsələsi. Bundan öncə də bax bu şərəfsiz hakimiyyət bu əməllərə əl atdılar. Bu şərəfsizləri elədilər və görünür ki, bunlar bundan əl çəkmək istəmir. Buyurun. Mən salamlayıram Manaf bəy sizi, Qabil bəy başda olmaqla. Manaf bəy, Orxan bəy, hər birinizi salamlayıram. Bizi izləyən dəyərli modelyatorlarımızı və dəyərli izləyicilərə hər kəsin salamı olsun. Bizi sevən, sevməyən. Hər kəsin salamı olsun. Mən ümid edirəm ki, belə deyim də, böyükdən kiçiyə doğru geçsək daha məsləhət olar. İçimizdə böyük Qabil Məmmədovdur və buyurun, növbəti söz çatanda davam edərik. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli uzun sözün qısası Manafın bacısına Əliyevlər hakimiyyəti təcavüz etdiribdir. Əzizən vətənlərim və təcavüz etdirəndə də müəyyən məlumatlar, videolar Manafa atıblar. Uzun sözün qısası deyiblər ki, Mehriban Əliyevanın adını çəksən, sənin anan, atan, qardaşın hamısını zorlayacaq qutul konstitusiyalarını belə-belə hədələyiblər. Səs yazıları deyək, nə məlində olan materiallar əlindədir. Əlbəttə ki, hüquq mühafizə orqanları bununla məşğul olacaq. Birbaşa deyiblərsə ki, Mehriban Əliyevayın bir də adını çəkməcəyinə. Əzizən vətənlərim, dəyərli soydaşlarım. Biz hər zaman deyirdik ki, Əliyevlər belə mındar, belə əxlaqsızdır. Çox adamların başına çox şey açdılar. Biz bu yola çıxanda fikirləşdik ki, yoldaşımızı da, bacımızı da, anamızı da zorlaya bilərlər. Çünki qarşımızda düşmən çox qəddardır. Qarşımızdakı düşmənin milyardları var, tankı var, topu var. Əzizən vətən, amansızcasına sərt, deməli, mübarizə üsulu deməzdim buna, terrorla məşğuldu Əliyevlər hakimiyyəti. Yəni, adamın ucu deməyə söz də qalmayıbdır. Mən indi başa düşmürəm,
Mən indi bilmirəm, Manaf Cəlilzad əlində olan hansı faktları qoyacaq ortaya. Hər halda Cəmil bəyin qızına olan haqq hesabı görmüşsünüz. Hər halda bütün partiya və təşkilatlar buna adekvat cavab verməlidir. Yazmaqdan, pozmaqdan, sənədləşməklə cavab verməlidir. Əzizən vətənlərim, İlham Əliyevə buradan səslənirəm ki, mən əminəm Manafın hər bir şeyini zorlasalar da, mənim anamı da, nəslimi də zorlasalar bu yoldan çəkilən deyiləm. Bugün kresoda siz oturmuşsunuz. İnşallah bugün də şad xəbərlər aldıq. Birazdan Əli İsa Sadıqovla çıxacağım efirə. Öz efirimə, məsələ bu yayım qutarar-qutarmaz. Birlik oldu, bərabərlik oldu, nələr oldu, nələr oldu orada danışılacaq. Ev yoxdur, sabah da şans bizdə olacaq Mehriban Əliyeva. İlham Əliyev, Əminənin artıq 10 yaşı olur Əminənin. Əminənin artıq 10 yaşı olur İlham Əliyev. İlham Əliyev, nə tökmüsən qazana, Mehriban Əliyeva, nə tökmüsən qazana, o da çıxacaq qabağa. Əzizən vətənlərim, mən dəfələrlə deyəndə, buradakı blogerlər dəfələrlə deyəndə ki, bu hakimiyyət söyləsi hakimiyyətdir. Bu hakimiyyət dar ağacında sallandırılası hakimiyyətdir. Bu hakimiyyət xalqın anasını gözü baxa-baxa zorlayıb bu hakimiyyət. Mənim anamı başımı zorladılar bu hakimiyyət. Bu xalqın hər bir qızı gəlini, anası mənim anam, bacım, balamdır. Əzizən vətənlərim, ona görə necə ki Əliyevlər bütün vasitələrlə əlindən gələn pisliyi ediblər ən mundar səviyyədə və nəzərə alın ki, Manaf Cəlilzadənin bacısının yeməyinə, çayına, suyuna, hansı ki işlədiyi yerdə çox ağır narkotik qatıblar. Çox ağır şəkildə narkotik qatıblar. Və nəzərə alın ki, bunun cavabı olacaq, vaxt gələcək ki, Manaf Cəlilzadə, Əliyevlər, Paşayevlər sülaləsinin yubqa geyinənləri, Məmədan taxanları, uzun saçlıları, biçini geyinənləri özləri heç zorlamağa ehtiyac olmayacaq, dərman qatmağa ehtiyac olmayacaq. Deyə gələcəklər qəbuluna, uçritə düzüləcəklər. O zaman uzaqda deyil. İlham Əliyev, almatur soxmusan qeyrətli olanlara, almatur soxacaq bu xalq sənə. İlham Əliyev, bu xalqın qeyrətli oğlanlarının cins orqanından tok vermişsən. Nə etmişsənsə İlham Əliyev, hamısını eyni ilə, hələ artıqlamasıyla sənin ailənə, sənin ailə üzvlərinə edəcəyik. Hələ onun o qol beçələrin var bu işi görən onlara da edəcəyik. Mən nə deyim bax, mən nə deyim, siz deyin. Mən danışmağa sözüm yoxdur. İndi bilmirəm, Manafın əlində faktlar var. Efirə gedəsi tərzdə səs yazımı göstərə bilər, yazımı göstərə bilər, bilmirəm mən. Ardından orada mənə də deyiblər ki, Qabilin bacısı yoxdur, Qabilin bacısını zorlayardıq, deyir. Qabilin bacısı yoxdur, elə səs yazısında o da var, yazıda. Qabilin bacısını da zorlayardı, prosto onun bacısı yoxdur. İlham Əliyev, anam var, anam, get zorra, nəm qardaşımın arvadı, uşağı, get ilə, balaca qızları da var 6 yaşında, get. Biri göndərimsən bura Ruslan Cəllov, dünən efirdə deyir ki, o bir otaqda 5 yaşında qızı seksdən məşğuldur. Seksdən məşğuldur 5 yaşında qızı. Mən bağışlamaram, bugün bütün gün sənətləşmə işinlə məşğul olmuşam. And olsun Allaha, and olsun Allaha, mən bağışlamaram. Nəysə, inşallah bizim buradakı oğlanların hamısı namus uğrunda, namusuna görə yaşayan oğlanlardır. Bunların heç bir hakimiyyət hızlı gözü yoxdur, içi mən qarışıq. Sadəcə olaraq bizim iddialarımız var. Gücü olacaq, güclüyük. Tək, ən körpə trolundan tutmuş İlham Əliyevə qədər. Deyək ki, qoy prezidentlə məşğul olsun. Bizə verməlisiniz. Məni öldürəcəksinizmi? Mənim qisasımı Orxan alacaq, Süleyman alacaq, Manaf alacaq, İmamədin alacaq, Vidadi bəy alacaq, Mirzəl kimsə alacaq. Vəssalam, mən nə deyim da, mən danışmağa sözüm bitdiyi andı. Sadəcə bir kəlamda demişəm. Onu deyim, bugün axşama iclas olmalıydı, bugün axşama təyin olunmalıydı, miting, daha doğrusu haqqını tələb et, hərəkatı. Bilmirəm, indi Süleyman bəy yəqin keyfirdən dərhal sonra mən yayımda olacam. Hara desəz ora gəlim, orada da iştirak edək, mənim yayımda fərq eləmir, onu biz elan eləyək, artıq zaman daralır, biz onun təbliğatını aparmalıyıq. Bir də ayın 3-ü Mircəfəri buraxdılar, buraxmadılar. Qazağı səsləyim ki, Mircəfər başçısının hakimiyyətinin qabağına, Qazax rayonunun. Sonra bədəli ağır olacaq qazaqlar. Gəlin.
Söyüş götürməyən oğlanlar, qeyrətli oğlanlar hamısı gəlsin ora. Sağ olun, buyurun. Manaf bəy, buyurun. İcazə verirsiniz mən danışım. Başa düşürəm bugün sizin yəni bu apardığınız yəni efir. Hər zaman olduğu kimi, belə deyim də, hər zaman canfəşanlıq Manaf Cəlilzadədə. Öncəliklə deyim ki, bəyənin, paylaşın. 400-dən çox insan izdir azdır. Bəyənin, paylaşın. Azərbaycan hakimiyyəti növbəti dəfə montaj şantaj işlərlə məşğul oldu. Eybi yox. Eybi yox. Buradan danışıram, buradan deyirəm birbaşa. Canlı yayınma. İki bacım var, bir anam var. Götürün aparın. Bax belə, açıb deyəcəm, bax. Belə eləyim ki, ekran şey eləsin. Bax belə, açıb deyəcəm ki, bax İlham Əliyev, gör nə qardım. Eləməyən kişinin balası da İlham Əliyev. Aydın oldu nə demək istədim. Eləməyən kişinin balası da öyle. Götür apar. Şantaj elə, montaj elə, zorra, təcavüz elə, nə bacarsan onlar elə. Mənim anam, mənim bacım xalqdır. Bizim anamız, bizim bacımız xalqdır. Biz bu xalq üçün buradayıq. Biz xalq üçün hər şeyimizdən keçmişik. Hələ nə olsa yenə keçəcəyik. Amma səni qınamıram İlham Əliyev. Çünki səndə kişi, ümumiyyəsə qeyrət, nə bilim, bu qəşək sözlər var. Bu belə, bunlar səndə yoxdur. Çünki səndə bu olsaydı, sən zamanında anana, bacına, arvadına sahib çıxardın İlham Əliyev. Mən sənə ağır sözlər demirəm, söymürəm. Zaten lazımı qədər söylmüsən zamanında. Elə indi də sətir altı, şüür altı səni mən ortaya qoymuşam. Necə lazımdır işimizi görürüm. Amma unutma. Sən bugün Manaf Cəlilzadənin başını açdığın bu öz aləmində indi elə hesab edirsən ki, oyun uzatdı. Yox Manaf, qətib elə fikirləşmə, qardaşım. Başı dik tut. Yoxlar öz aləmlərində zənn elə ki, gör məni cəzalandırdılar. Güya sənə nə sevədilər? Güya səni cəzalandırdılar. Buyur, yenə çıxmışam, yenə danışıram. Bəli, başın əvvəlkindən də dik tut. Düz babeli onların gözünə, ölümün gözünə. Axıra qədər mübarizəmizə davam. Sən təkdə ölsən, belə də ki, biz ölməmişik. Biz ölsək də başqaları var. Heç bir sıxıntı yoxdur. Sona qədər bu ölümlü yolda gedəcəyik. Axıra qədər, sonuna qədər. Niyə? Çünki haq yolundayıq. Çünki düz yoldayıq. İndi qınamıram. Bəzən bəzi insanlar da mübarizə aparırına qayırır. Tamam, ad çəkmirəm və hər kəsin mübarizəsin. Həmişə alışlamışam. Heç kəs deyəməz ki, Süleyman çıxdı, hansısa konfliktə girdi, nə qardı. Eləməmişəm. Eləsəm də belə nə isə, hər zaman adekvat eləmişəm. Amma unutmayın, mübarizə aparan bu insanlardır. Ki Azərbaycan hakimiyyəti bu formada artıq vicdan və şərəfsizliklər əl atır. Görmüşsünüzmü? İndi adlarını çəkmirəm də. Elə Azərbaycanda olsun. Bəzi özün avtobus çayxana müxalifəti deyənlərə bu formada başlarına belə işlər gəlsin. Vidadi İskəndərlinin atasının qəbri göz önündə. Efirlər, videolar barbar bağırdı. Həmçinin Məhəmməd Mirzəli, Manaf Cəlilzadə, nə bilim, Cəmil Əsənli. Yəni, dəyərli Azərbaycanlılar, bu hakimiyyətin xislətində bu var. Mən təxminən 2 saat öncə yaşadığım rayonun, regionun polisində olmuşam və hadisə ilə və bir neçə hadisələrlə əlaqədar, belə deyim də, yazı poz işlərlə məşğul olmuşam. Bilirsiniz necədir? Bugün Əliyev və onun komandasının elədiyi hər bir öz aləmlərində bizi susturub yaxud bizə pisliyə eləmək istəyirlər. Bunlar hamısı onların əleyhinə işləyir. Bunlar hamısı onların əleyhinə işləyir. Və İlham Əliyev və onun komandası, unutma, gün gələcək, bayaq Qabil Məmmədov elə-belə söz demədi. Təsir Newton qanununda, Manaf, necə deyir? Deyir, təsir əks təsirə bərabərdir. Bəli, təsir əks təsirə bərabərdir. Sən bugün Manafa, Süleymana, Orxana, bugün Manafın başına nə söz aləmində gönəs eləmsən, o Manafı eləməmsən ki, onu mən eləmsən. Onu mən eləmsən, Süleyman Süleymanlıya. Onu Azərbaycan xalqını eləmsən. Sadə, dinç, səssiz, kasıb, qanlı, qeyrətli, şərəfli Azərbaycan xalqını eləmsən. Və elə fikirləşsən ki, bomba iş görmüsən sən. Heç bir sıxıntı yoxdur. And ola bizi yaradan təhvarlığa,
gün gələcək elədiyin bütün hərəkətlərin cavabını verəcəksən. Bəli, Qabil düz deyir. Əminəsi də böyüyür, Leylası da böyüyür, arzusu da böyüdür. Böyüyür, böyüdür, fərq eləmir. Kim üçün hazırdır? Ey dəyərli Azərbaycan xalqı. Bax, burada gördüyün kişilər üçün. Burada gördüyünüz kişilər gün gələcək xalqın, millətin sizin gözünüz önündə əyani sübut eləyib ortaya qoyacaq. O qisas günü yaxınlaşacaq mütləq. Qisas günü. Ki, alaba, bunu filan kəsin nəyinə görə eləmişdim? Alaba cavab. Bunu belə eləmişdim? Alaba cavab. İlham Əliyev, mən ümid eləmək istəyirəm ki, bunu sən eləməmsən. Mən inanmaq istəyirəm ki, bunu sən eləməmsən. Mən inanmaq istəyirəm ki, bunu sənin altındakı hansısa klanlar eləyib. Zaten biz bildik kim eləyib. Hər şeyi gözəl bildik. Sadəcə ümiddir də. Ruslar deyir, Nadejda umirayt paslednumu. Amma sənin Nadejdanı sənin dalına soxacaq İlham Əliyev. Sən bu hərəkəti eləməklə blogerlərə mesaj verdin ki, söhüş sürün. Heç bir problem yoxdur. Heç bir problem yoxdur. Bu efirdə söhüş söhmürük. Amma sənə söz veririk ki, verirəm ki, rahat ol günəm. Səni o müqəddəs həyat yoldaşının dalına, o müqəddəs həyat yoldaşın xanım Mehriban Əliyevanda sənin dağına. Sonra da sizin namazı birləşdirib, ailənizin ən sonunda balaca 10 yaş dəminə var. Onun dağına soxacaq. Rahat ol günəm. Elədiyin heç bir hərəkət cavabsız qalmayacaqdır. Mübarizəyə davam. Orxan bəy, üzr istəyirəm, biraz gözlətdirdim sizi. Siz də bu məsələn, sabah sözsüz ki, burada hər kəsin, bu, bunlar o qədər şərəfsiz ki, hamının başına gətirəcəklər. Burada nə demək siz, baba, oğraş rejimə ki, ya mən hamı eləyin, nə olacaq? Mən buyurun. Deməli, Malapa, bilirəm sizin vəziyyətinizi, ya Məhəmmədin də vəziyyəti eləncə nə idi, yəni də eləncə nə idi, depresiyada o, bu, amma biz sizinləyik sona kimi. Yəni, Əliyevin, ya Mehriban Əliyevanın elədiyi bu vəhşiliyi, bu təcavüz, inanın ki, yerdə qalmayacaq. Bunların bir hesab zamanı var. Biz o hesab zamanını, yəni, vaxtını gözləyirik. O qisas gününü gözləyirik. İstəyir Mehriban Əliyeva gedib Putinin, Kremlinin padvalına girsin, oradan illərlə çıxmasın, biz onu o deşikdən çıxartmağa bacaran bir şəxslərik. Amma məni bir şey həqiqətən də düşündürür. Elə bir Qabil bəy də danışırdı, Süleyman bəy də danışırdı. Yəni həqiqətən də bilirlər Azərbaycan hakimiyyəti məhz bu qardaşlar və efirdə olmayan qardaşlar, yəni SBB-yə daxil olan blogerlər, ADP-yə daxil olan blogerlər və olmayan blogerlər, yəni Məhəmməd bizim qrupa daxil deyil, amma Məhəmməd dostumuzdur. Ya Tural Sadıqlı olsun. Yəni, görsənir ki, Azərbaycan hakimiyyəti bu blogerlərdən qorxur. İt kimi qorxur. Və başlayır bunların ailələrinə, bacılarına şantaj eləməyə, onu eləməyə, bunu eləməyə. Deməli, nə var? Bizim sözümüzün kəsəri var. Bizim sözümüz ox kimi gedib bunların gözünə girir. Deməli, biz doğru yoldayıq. Deməli, sizin elədiyiniz, çəkdiyiniz videolar, xalqı marifləndirdiyiniz videolar, lap beləcə söyüş belə olsa, amma siz orada, yəni nətər deyim, durub elə-belə söylümürsünüz ki, İlham Əliyevi, Mehriban Əliyevanı xeyr. Yəni, tutduqları əmələ görə, elədikləri terora görə, törətdikləri cinayətə görə siz də məcbur qalırsınız, onları söyürsünüz. Və xalqa da bu ləzzət edir. Amma Azərbaycan hakimiyyəti bir şeyi anlamaq istəmir ki, siz nə qədər bu blogerlərin ailələrinə, ya bacılarına, ya qohum məqrəbələrinə təcavüzləri çoxaldacaqsınız, bir o qədər də gözdən əski kimi düşürsünüz. Çünki həqiqətən də bu insanların, belə deyim də, mənim şəxsən Mehriban Əliyeva ilə nə işim var? Valla, heç adını da tutmaram. Mehriban Əliyeva elə-belə bir şəxs deyil. Mehriban Əliyeva ölkənin vitse prezidentidir. İlham Əliyevdən sonra ikinci adamdır. Mehriban Əliyevanın qızları, hamısının Azərbaycanda biznes şəbəkələri var.
nə bilim, Leyla Əliyeva Heydər Əliyev fondunun vitse prezidentidir. Nə bilim, Mehriban Əliyeva UNESCO-nun xoşməramlı səfiridir. Ay yalansa onu xoşməramlılar vursun. Ay Mehriban Əliyeva şəxsən Manaf Cəlilzadəni, bizdə olan məlumat budur da, Manaf Cəlilzadənin videosuna baxıb və deyib ki, mənim qisasım bunun yaxınlarından alınmalıdır. Bəli, belə də olub. Yəni, bu ölkənin dırnaq içində vitse prezidenti sən nə qədər hayasız, abırsız, əxlaqsız insansan ki, özün kimi Azərbaycanda hamını görmək istəyirsən. Ay, bu mümkün deyil. Mümkün deyil. Çünki Azərbaycan xanımı əsrlər boyu namuslu, qeyrətli bir xanım olub. Kişi kimi bir qadınlarımız olub bizim. Gedib həm işləyiblər, həm gəliblər evdə ailələrinə baxıblar, həm uşaqlarına baxıblar. Amma sən Azərbaycana 94-cü ildən bəri ancaq fahişəliyi təbliğ eləməklə məşğul olmuşsan. 94-cü ildə Bakı Dubai reisini sən açmışsan və Azərbaycanın qızlarının bədənlərini Dubai'da sən vermişsən şeyhlərə. Və ərəbləri də Azərbaycana sən gətirmişdin ki, ərəblər gəlsin Azərbaycanda, çox üzr istəyirəm ifadəmə görə, bazlıq eləsin. Nə qədər uğraş, nə qədər mındar insan da olsaydın, sən bu addımı atmalı deyildin. Nə Məhəmmədə qarşı, nə Manafa qarşı, nə Cəmil Həsənliyə qarşı. Və sorab ki, var, deyə bunlar çıxdı. Nə isə. Yəni, bu bir faktdır. Bu, Azərbaycan xalqı otursun, indi fikirləşsin ki, qardaş, bu rejimdən alçağı var. Məhəmmədin, belə deyim də, Məhəmməd söyüb də Mehriban Əliyevanı. Manaf söyüb, hə? Mehriban Əliyevanı tutduğu vəzifəyə görə söyüblər, tutduğu əməllərə görə söyüblər, düzdür? Mehriban Əliyeva, Məhəmmədin batısının, Manafın batısının burada nə rolu var? Ha? Heç bir rolu yoxdur. Onlar nə siyasətlə məşğuldular, nə bir şey. Onlar da Azərbaycan xalqının pulunu yiyiblər, nə xəzinədən oğurluq ediblər. Ha? Burada həm oğrudur sənsən, həm Azərbaycan konstitusiyasını tapdalayan sənsən, həm bunların qısasını bunların ailəsindən alan da sənsən. Bilirsən, çox həyasız bir məxluqsan sən. Sənin dilinlə danışmaq lazımdır, Mehriban Əliyeva. İnşallah biz o günü də görəcəyik. Və mən sənə demirəm, o Əminə ilə, uşaqla mənim işim yoxdur. Amma biz o şeyləri ki, sənin üzərində onu mən təbliğ eləyəcəyəm, mütləq. Yəni, belə deyim də sənə, baxma ki, sən qocasan, amma sən... Nə demək istəyir? Nə tər yəni? Min cavana deyirsən. Yox, bilirsən deyin də, burada 6 dən kişiyə max verər. Allahın olsun, 6 dən kişi onu belənsə çox üzr istəyirəm xanımlardan. Max verir. Yəni, sən doyuzdura bilməz də, bu adam yəkət edir. Yəni, o qədər təcrübəlidir də, o deyirsən. Yox, mən... Qısa deyəcəm, artıq yəni fikrimi qısa eləyim, sonra sözü ötürərsin Məhəmməd bəyə. Yəni ki, Mehriban Əliyeva, ağlını başına yıx. Mənim nəslimdən nə qədər qadın var, qız var, özüm bilərsən. Mənim dəxli yoxdur. Mənim qısasımı kimdən almaq istəyənsə, ged al. Amma ki, mən sənə faktı deyirəm. Siz belə deyək də, Moskvada elə bir ad çıxartmışsınız ki, istərsən, istərsənin qızın Leyla Əliyeva, onu bütün barlarda rozetka kimi tanıyırlar. Adamın kriçkası rozetkadır. Nə deməkdir rozetka? İndi başa düşənlər, tutanlar tutdu. Azərbaycan xalqı, onu bilin. Burada gördüyünüz insanlar və görmədiyiniz İmaməddindir, Tural Sadıqlıdır. Yəni, bu insanların dedikləri söz Vidadə İskəndərlidir. Azərbaycan hakimiyyətinə təsir edir. Və Azərbaycan hakimiyyətinə təsir edir ki, hakimiyyət başlayıb ailələrdən qisas almaqla. Və bir günləri kimsə
deyə bilməz ki, blogerlər nəsə eləmir. Blogerlərin elədiyini siz də gedin 1% faizini eləyin. 0.5% faizini eləyin. 0.5% faizini eləyə bilməzsiniz. Çünki bunlar şirrəyi yiyiblər. Bunlar Avropada da gəssələr də, nə eləsələr də hamısı polis nəzarəti altındadırlar. Bayağı oydunuz. Çünki polis də bilir ki, hansı rejimlə mübarizə aparır bu insanlar. Ona görə də Manaf bəy, Məhəmməd bəy, möhkəm olun, sizin yanınızdayıq. Sizə kim pis gözlə baxır, sizə kim pis gözlə baxacaq, ya nəsə eləyəcək, onun litsini, ştatqasını. Mən də. Məhəmməd bəy, sizə söz vermək istəyirəm, Eşad bəyə salamlayıram. Eşad deməli, salam qardaş. Söz vermək deyəndə ki, Manaf bəy, mən özüm başlayım istəyirsə bu məsələ. Buyur, başda yəni bu terroru yəni Məhəmmədə də qarşı elədiniz. Nə oldu? Ha, şərəfsiz. Azərbaycan hakimiyyəti əgər düşünürsə ki, beləsinə şey eləməklə səkis. Bilirsiniz, Azərbaycan hakimiyyəti xüsusiyyəti də bunların da. Bunların xüsusiyyəti budur. Dəqiq Manaf bəy. Azərbaycan hakimiyyəti burada sübut etmək istəyir ki, güya ki özləri təmizdir, başqaları şeydir. Məsəl üçün sən insanların əgərləri suyuna dərman qatıb aparıb onu təcavüz edirsənsə və yaxud da sən gəlib insanla evlənib ailə həyatı qurub sonradan belə şərəfsiz edirsənsə bu kişilik deyildir, yəni bu namussuzluqdur, sən nəyə sübut eləməzsən ki? Amma biz 100 dəfə, 1000 dəfə sübut etmişik ki, İlham Əliyevdir, daldan verən oldu, Mehriban Əliyeva fahişədir, qızları həmçinin, bunu biz tək biz demirik ki, bu bütün dünya deyir, başa düşürsünüz. Əgərlərim siz düşünürsünüz, səkirsiniz, Məhəmmədin yaxınının bir videosunu çəkməklə onun əxlaqsız olduğunu siz təsdiq edəcəksiniz. Amma bütün dünya sizin əxlaqsız olduğunuzu təqsir edir bu günlərə. Başa düşürsünüz nə demək istəyirəm? Yəni sözümün canı odur ki, Azərbaycan hakimiyyəti, siz insan kimi gəlib bu məsələləri yoluna qoya bilərdiniz. Dəfələrlə biz sizə canlı yayımlarda bu məsələni yoluna qoymaq üçün izah etmişik, demişik. 1000 dəfə demişik sizə. Yox, siz əgər o yolundan qoymaq istəmirsinizsə, bu yoluna edirsinizsə, burada bir dənə bilin ki, burada gördüyünüz və yaxud da ekranı görməz insanlar bu cürlə yolundan çəkilən deyildi. Amma mən yenə deyirəm, sabahlarım gəlib burada digər bizim bloqerin yaxınına qarşı bu hərəkət edə bilərsiniz və yaxud da digərlərin başqasına qarşı. Yəni bizim üçün heç bir şey dəyişməyəcəkdir. Onu başa düşün də siz. Başa düşürsünüz. Siz başa düşmürsünüz, siz Talbayovsunuz, siz xiyarsınız, siz badımcansınız, siz pomidorsunuz. Mən sizə artıq söz demək istəmirəm. Mən sizə bir səndə vaxt söz deyəcəm. Mən büyüyü yox. Mən saxlayıram gücümü. Bu xəstələnmişəm üstə sağ bir neçə gündür ki, o cəhətdən efirə çıxa bilməmişik. Ya sözümün canı odur ki, ayın 15-də, dekabrın 15-də deyəcəyik biz sözümüzü. Ayın 9-da deyəcəyik biz sözümüzü. Ayın 24-də deyəcəyik sözümüzü. Biz deməyəcəyik sözümüzü. Mən and içmişəm və söz vermişəm ki, İlham Əliyev şəxsən sən qaldığın otelin qarşısına, sən qaldığın otelin maşının arxasından Mehribanı liftçikdə turşikdə maşını. Əməldə eləyəcək. Əməldə sözdə yox. Biz əməldə eləyəcəyik, başa düşürsən, elə Manafın ilə əvəzinə mən əgərlərim İlham Əliyev sənin gözün qabağında həmən Mehribanın maketin üstünə işəməsən mənə də Məhəmməd deməsinlər. Mən dünya aləm mənim vecimə deyil. Başa, burada oturan bloqerlər bilirlər ki, dünya aləm mənim vecimə deyil. Yəni, itirəcəyimiz onun seçilə qalmayıbdır zaten. Mən heç nə qozma qoyan adam deyirəm. Yəni, mən dedimsə eləyəcəm, bunu Azərbaycan hakimiyyəti yaxşı bilir. Şəxsən İlham Əliyev sənin otelinin qabağında çıxardıb Mehriban Əliyevanın maketinə, yəni liftçikdə, turçikdə şəkil olan maketə işəməsən, məndən alçaq adam yoxdur. Bax, bu mən burada dedim. Bir də Məhəmməd bəy, düzəliş eləyən xahiş edirəm, bir şey unutma gedən ki, orada Görbəgör Heydər Əliyevin heykəli aşacaq. Düz onun kartejik gedəndə, çıxanda onu təpi ilə vurub aşırdacaq. Onun gözünün qabağında. O uğraşı, ufakt eləyəcək Brüsseldə. O uğraş bilməlidir ki, suka, sən Azərbaycan xalqı ilə oynaya bilməzsən. Sən ona qan uxduramazsın. Vaxt gələcək, bu xalq və bu oğlanlar gözün qabağında qayılacaq. Və demək istəyirəm ki, burdan hər kəs demək istəyirəm, Süleyman abim bizi danışdıq ondan. Ayın 15-i məsələsi tam hazırdır. Ayın 9-da uşaqlar, yəni dostlara demək istəyirəm ki, İsveçrənin şəxsən Daxili İşlər Nazirindən danışmışam. Süleyman bəy bunu yəni bilir, yəni bu günlərim ondan danışdı. Danışdım, Fransanın Daxili İşlər Naziri dedilər ki, gedin gönül açıqlığı ilə nə istəyirsiniz orada eləyin. Arxayın olun ki, biz ola bilsin deyə gözə görsənmədik orada. Amma bilin ki, biz sizin yazıcıq narahat olmayın. Ürəyiniz nə istəyir onu eləyə bilərsiniz. Nakliki yapışdırırsınız, yapışdırın. Plakat qalxsmaq istəyirsiniz, plakat qalxsın. Futbol vaxtında... Məhəmməd bəy, bir tən söz demək istəyirəm. Üzr istəyirəm, Eşad bəy, sizə söz veriləcək. Ancaq ola bilsin haqqınıza, vaxtınıza girəm. Deməli, deyirəm ki, eşitdiyimiz məlumata görə diaspora və Azərbaycan lobbisi
Bazel Qarabağ oyununda biletleri alıp deyir, ne kadar bilet ala bilər ki? Deyirəm, ne bileyim, 2000, 300, 500, bilmirəm axı. Necə deyim, ne kadar? Bilmirəm, bildiyim şeyden danışıram. Deyir, bura İsveçlidir. Burada bir sürü ne kadar hali var, ne kadar polis var, ne kadar ne bileyim, sivili var, osu var, busu var. Yani ki, gedin futboluza baxın da. Yani sözüm, yani Süleyman sözünü tamamlamak istedim. Yani ve gelme... özür istedim, Mehmet başa dönerim. Ve planlarımızın bir 40%'ini təxminən dedim. Hiç bizimkilere almışsın demirəm ben. Dedi ki, dedim de, gedin futbola baxın. İlham Əliyev ve komandası, Sokar Rövnəq Abdullayev ve Fuat Muradov diaspora. Götüzle göğe çıksanız da 9 dekabrda dediğimizi eləyəcək. Rəsmi də bugün öz adımdan belə deyim də hərəkət eləmişik. Məhəmməd eləmişdi. Belə də ki eləyəcək hələ zamanımız var. Üzr istəyirəm. Təbii ki, mən burdan mən konkret Azərbaycan hakimiyyəti səslənmək istəyirəm ki, əgərlərim sizdə namus varsa, qeyrət varsa, o göndərdiyiniz killələr, o göndərməsən İlham Əliyev peysərdi, Mehriban da qəhbədi. Və mən konkret açıq deyirəm. Əgərlərim göndərməsəniz, killerləri üstümüzə göndərməyən peysərdi İlham Əliyev, sənə deyirəm bu sözü. Rövnəq Abdullayev, sən peysərsən, Anar Əlizadə, sən peysərsən, Azərbaycan hakimiyyətinin başında oturanlar peysərdi. Əgərlərim siz nəyəsə bu videoları sübut eləmək istəyirsinizsə, bilin ki, sizin analarınızı bütün Azərbaycan Azərbaycan xalqı söyür. Və bir günlərim əmin olun ki, bir günlərim əmin olun ki, azadlıq meydanında Mehriban dombalacaq, onun arxasında burada ekrana gördüyünüz insanlar işləyəcəklər. Əgərlərim siz Mehriban müqəddəs sarsınsa, Mehribanın ağzına soxum. Anar Əlizadənin anası müqəddəs sarsınsa, Anar Əlizadənin anasına soxum. Əgərlərim siz məlahəti Rövnəqin arvadına görə bunu edirsinizsə, məlahətin ağzına soxum. Azərbaycan hakimiyyətinin başında oturan Bəylər Əyibovun arvadının ağzına soxum. Mənim üçün poxudur, belə şeylər deyirəm. Deyirəm, mənim dünya aləm qozuma döyür də, başa düşürsünüz. Yəni, mənə şantajda nə əldə etdiniz, mənə vurdunuz, nə əldə... Allah, mənə deyirəm, qozuma döyür də, belə şeylər də. Başa düş. Bunun bir dənə çıxış yolu var. Çıxış yolunu demişəm. Təzminat ödəniləcək və sələm. Bunun özü buz yoxdur, belə. Başa düşürsün nə demək istəyirəm? Yəni sizi qozumuza qoymuyor. Şantaj, montaj, bunlar osturaq söhbətlərdir bizim üçün. Boş şeydir. Təzminatımızı sizi qayra-qayra alacağıq. Sizi minə-minə alacağıq və bunun əmin olun ki, bir günlərim azadlıq meydanında və ya sizin Londonda olan mülklərinizdə Mehriban Əliyevan dombaldıb oçretə qoyacaq burada uşaqlar. Bundan əmin ola bilərsiniz. Və o gün də yaxındadır. Ya təzminat, ya da bu formada sizi dombalıb qayrəcəyik. Məndən bu qədər dostlar, xərcliyəm, mən çıxmalıyam. Sizə sağlıq. Özünüzə yaxşı baxın, Allah amanında qalın. Teşekkür ederim. Mən bir söz demək istəyirəm. Qabil bəy, imkan var efiri 1-10-15 dəqiqə geriyə at ki, yəni buradan qutaraq sonraki, yəni orada efiri başlasın. Hə, eşq olsun. Buyur, Yaşad bəy. Yaşad bəy, buyurun. Siz də öz münasibətinizi bildirin bu şərəfsizliyə qarşı. Buyurun. Axşamınız xeyir olsun. Yəni ilk öncə deməzdim ki, Manaf bəyin efirində belə bir efirə yığışaq, söhbət eləyə, müzakirə eləyə. Yəni bu nə müzakirə olunasıdır, nə danışılası bir temadır. Bu konkret olaraq biz blogerlər olaraq hakimiyyətin başında dayanan Əliyevlər, Paşayevlərdən tutmuş Fuad Ələsgərovu, Ali Məhkəmənin sədri, Hacı İbrahimlisi, YAP sədrləri, hamısının fahişə nəsli olduğu barəsində videolarımız var. Yəqin ki, bu videolar onları çox narahat edir. Baxın, elə İlhamın özü fahişədir. Nəsli fahişədir. Atası 69 olur. Bu hafta videolar, silsiləli videolar gedib ki, Heydər Əliyev öz katibəsi ilə məhz üzdən iraqlıq edib, 69-luq edib. Onu Vidadi bəy deyib, ona da Qudrət Həsənquliyev deyib. Və bu günləri Qudrət Həsənquliyevin top dağıtmaz sərvəti var, Naxçıvan klanıdır. Biz bunları klanlar olaraq vururuq hər zaman. Naxçıvan klanı, Yezidi Kürt klanı. Təbii ki, bu klanların da başında Əliyev dayanır. Təbii ki, bu klanların başında Bəylər Əyyubov dayanır. Bunlar narahat olurlar bizim bu çağırışlarımızdan. Çünki bunlar rahat şəkildə Azərbaycanın sərvətini talaya bilmirlər. Məhz bizlər Azərbaycan xalqının gözünü açırıq. Onlara deyirik ki, bu sərvət Azərbaycan xalqınındır. Onlar da bundan narahat olurlar və ən şərəfsiz addımlara əl atırlar. Və trollar da, bəzi fahişə trollar da yazırlar ki, biz məsələn bunları tualetlərdə gəzdirəndə, biz bunlara qarşı plakat qaldıranda deyirlər ki, belə mübarizə olmaz. İndi anası, bacısı fahişə trollar, hakimiyyətdən, rövnəkdən tulapaya alanlar, hansı ki milyardlarımızı oğruyurlar. Sizə 100-200 manat verib orada
trolluq elətdirirlər. Siz də həmin o çörəklə evinizə, ailəvizə, arvadınıza tuman alıb, uşaqlarınıza çörəyi alırsınız və deyirsiniz ki, siz işləyirsiniz. Amma İlham Əliyev, Paşayevlər, Rövnəklər, bəylərlər milyardlarımızı talayır. Amma sizə tula payı da vermirlər. O 100 manat tula payı deyil. 200 manat tula payı deyil. Və narahat olurlar. Bu, yəni normal bir şey, normal deyərdim, normal qarşılayaq bu şeyi. Yəni hər birimizin başına gələcək şeydir. Çünki Azərbaycanda hər birimizin qohumlarımız, yaxınlarımız hamısı girovdadır. Təbii biz bu yola çıxmışıqsa, yəni hər bir şey edə bilərlər. Sabah mənim də qohumlarımdan, yaxınlarımdan bu şantaj məsələsi ola bilər. Süleymanın da, Qabilin də, Orxanın da. Bu, biz bunu gözə almışıq. Amma bununla bizi susturub, bununla bizi qorxutmağa çalışırsınızsa, biz onsuz da sizin nəslimizin hamısının fahişi olmağı barəsində videolar çəkmişik. Heydər Əliyevin gay 69 olmağı barəsində məhz mən video hazırlamışam Vidadi bəylə birlikdə. Məhz Mehriban və onun qızları haqqında belə bax bu blogerlərin silsiləli videoları olub ki, kimlərlə, harada, nə təri, Moskva qastinsası, nə bilim, hay huy, hamısı haqqında məlumat var və narahat olursunuz. Və siz istəyirsiniz ki, bu hakimiyyətdə oturanlar Azərbaycan xalqını da özünüzün gününüzə salasınız və müəyyən hissədə buna nail olmuşuz. Çünki səfalət, işsizliyi, əvvəllər kişilər işləyirdi, arvadlar evdə otururdu. İndi ancaq qadın qızlara iş var Azərbaycanda. Kimin evində xadimə işləsinlər, katibə işləsinlər, süpürgəsi işləsinlər. Və bunu da Azərbaycan kişiləri baxıb buna səbr eləyirlərsə, İlham Əliyev və onun ətrafı bundan da betərini eləyəcək. Gözləyin, indi bax biz blogerləri üzdəyib bizə nəsə olur. Baxın, görün ki, görünməyən tərəfində hansısa bir şərəfsiz polis işçisi, icra başçısı, nə bilim, baş həkimi nə qədər Azərbaycanlı gəlin qızları zorlayıblar. Zorlayıblar və onlar səslərini çıxartmaqdan belə qorxublar ki, sabah çıxardarıq, bir abırsılıqdır, ayıbdır, bizi işdən çıxardır. Nəslimizi zorlayırlar və zorlayacaqlar da. Nə qədər ki, birlik olmayacaq, nə qədər ki, Bakı işğaldan azad olunmayacaq, nə qədər ki, bu şərəfsiz 90'larda Bakıya gəlib Sasikan Salafanı ilə yiyən Bespantov Naxçıvan klanı, Yezidi Kürt klanı Bakını işğal elibdi. Necə ki, Rövnə Abdullayev 2020-ci ilə 2020 deyir, Vasif Talıbov 21-ci əsrə XX1-ci əsr deyir. Belə şərəfsizlər, Siyavuşlar, Qüdrətlər, Kemaləddinlər olduqca, Ramiz Rızayev bir şərəf Ali Məhkəmənin sədri olduqca bundan da betər olacaq. Əmin olun buna, bundan da betər olacaq. Siz oturub indi videoda baxın, indi bəzi anası göyçəklər, bacısı göyçəklər sevinəcək ki, manafın baxırsan belə şantaj elədi. Bilin ki, sizin nəslimiz fahişədir onu deyənlər. Bilin ki, sizin nəslimiz bugünləri polis rəislərinin, DTX rəislərinin, nə bilim, icra başçılarının altındadır. Gözümüzlə görən oğraş bir qiriyyət nəsilsiz. Və bu haqsızlığa partiya sədirləri susacaqsa, bugündən sonra mən bax deyirəm bundan. Bütün blogerlərə də səslənəcəm. Əgər partiya sədirləri reaksiya verməyəcəksə, dünənləri Orxan Ağayev qardaşımız dedi, lüləyi fırladacaq. Nə qədər olacaq? Blogerlər tutulacaq, blogerlər zorlanacaq, blogerlərin Samettin Məmmədovun oğlanları, ikisi Qarabağ qasidir, küçələrlə qalıb bir nəfər deməli özünü müxalif partiya salan ona dəstək olmur. Gərək yansıda partiyanın üzvü olsun bloger, ondan sonra ona dəstək olasınız. Samettin Məmmədov bir aydır həbsdədir. Nəyə görə Cəllabadın şərəfsiz icra başçısı millət vəkilini ifşa eləyirdi, şəhid ailələrini çəkib göstərirdi. Mircəfəri dəlixanaya soxublar. Nəyə görə bir nəfər, bir dənə müxalif partiya o haqda bir kəlmə demir. Nəyə görə, bax bugün mən indi görəcəyik indi, manafa dəstək olan olacaq, olmayacaq. Yoxsa elə o bir dənə verilişdə deyirdi, küləkdir, gəldi, əsli getdi. Neynəməz, gözləməlisiniz ki, hamımızın arvadını, qızını, nəslini, bacısını gəlsinlər, bu Yezidi Kürtlər Naxçıvan klanı zorrasın, şantaj eləsin, hamımızı qayırmalıdırlar, ondan sonra ağlımız başımıza gəlməlidir. Onsa qayırırlar da, qayıra-qayıra gedirlər də. Çünki bunlar bespantovdurlar, çünki bunlar mağara adamlardır, çünki vəzifədə olanların çoxu öz arvadının bacısı ilə seks eləyəndir. Çünki vəzifədə olanların çoxu qardaşının arvadı ilə
qayrışandır. Çünki bunlar gələndən Azərbaycanın zibili çıxdı. Məhz heydərizm gələndən sonra, məhz o arxasında putulka soxulan Fuad Ələsgərov Ali Məhkəmənin sədri olandan sonra, onun oğlu Üzdən İraq bugünləri hüquq mühafizə orqanlarına nəzarət edən Fuad Ələsgərovlar gələndən sonra, rövnəklər, bəylərlər gələndən sonra Azərbaycan bugünə düşdü. Əvvəl belə şeylər var idi, qardaş. Adamın götün dağıdardılar. Amma indi hamısı pagon altında, Milli Məclisdə oturublar, Ali Məhkəmə bunlar, DTX bunlar, Daxil İşlər Naziri bunlar. Buradan elə səslənirəm DTX nazirinə. Şərəfsiz Əli Nağıyev, tədbir gör də. Tədbir gör də, haqqı sözü... Rəşad bəy, elə bu şərəfsizləri eləyən əslində elə Əli Nağıyevin özüdür. Həmin o insanları şantaj eləyən, insanları zorla, nə biləm, işgəncə verən, birbaşa başında elə icraatçısı, göstərişi verən sözsüz ki, Mehriban deyil, hamdır. İcraatçısı elə Əli Nağıyevin özüdür. Oğraşın elə böyüyü elə Əli Nağıyevin özüdür. Və mən çox üzr istəyirəm. Mənim yezləmə detağaya aparıblar. O səs yazını göstərirəm sizə, eşitdirəm. Görün nə deyib. Mənim yezləmə nə deyiblər? Deyiblər ki, gedin elə denən. Baxın, diqqətlə xahiş edin, qulaq asın. Ki, öz bacının ailəsinə son qoyursan da bilə-bilə. Nəinki bacının, Allah qız sabah anabın da başına həmişə gətirəcəklər. İlkin də yoldaşın, fidan da başına gətirəcəklər. Atağa da başqa dürə şeylər eləcəklər. İlkinə də götürəb, tulka da soğacaqlar. Sən düzəlmək fikrin yoxdur, Ayman ağa. Bak, görürsünüz mü, değerli vətənlər? DTX-ya aparıblar. Deməli, DTX-ya aparıblar mənə yezləmə. Deyiblər ki, get ona denən ki, nə pox yiyirsin, mehribanı, ailəni söyməsin. Yoxsa onun qardaşını, atasını aparacaq, yaşlı 60 yaşında atasını aparıb, putulkasını da 30 duracaq qardaşından bir yerdə. Yaşlı anasında, bax, eyni, anasında zorla şantaj eləyəcək başına mincir o. Bax, bunlar bu qədər şərəfsizdir. Fuad Ələsgərov. Fuad Ələsgərovun atası Murtuz Ələsgərovun götünə putulka soxublar. Zamanında qıza satar. Öz başlarına gəlib indi bugün öz qisaslarını bizlərinə alırlar. Bəli, indi də qisaslarını alırlar. Məhz Fuad Ələsgərov kimlər qisaslarını alır? Azərbaycan xalqından. Məhz bu qədər, məndən bu qədər. Gecəniz xeyrə qalsın, Manaf. Yəni ki, İndi iclas keçirdərik bundan sonra indi baxarıq görərik ki, yəni nə qədər. Hə, bu gecə konfrans. Bu gecə iclas keçirin sabahdan təklif necədir? Təklif dekabrın 3-ü beynəlxalq əlillər günü təşkil edir. Qabilin efiri qutaran kimi dostlar, konfransa yığışırıq. Hara yığışırıq Süleyman bəy? Konfransda yığışarıq, söhbət edərik. Mən deyirəm, birinci konfransda qərar verək. Yəni 6-7 gün qalıbdır, bunun təbliğatı da var. Birinci konfransda qərar verək, sonra efirə çıxarıq. Bir kəlmədə deyim, çıxıram. İlham Əliyev. O deyirlər, İlhama, Mehribana dəymə. Məhz 9 dekabrda sənə elə dəyəcəyik ki, Mehribana elə dəyəcəyik ki, sən 15-də gələndə Brüsselə, 15-də sənə, Mehribana, Heydərə, nə bilim, hamımıza elə dəyəcəyik ki, İlham Əliyev. Sənin bütün aləm tanıyacaq. Onsuz da tanıyır, səni tanıqdırmışıq. Amma ondan sonra bütün aləm tanıyacaq. Sağ olun, gecəniz xeyrə qalsın. Xeyrə qalsın, Rəşad bəy. Təşəkkürlər. Manaf bəy, xahiş edirəm, 12 dəqiqə təxminən yekunlaşdıraq ki, həm Qabil bəyin efirinin vaxtına girmişik və giririk də, həm də 1 saat maksimum eləyək ki, daha tutarlı olsun. Çünki açıq danışıram da, uzatdıqca... İndi bu dostlar hamımız maşallah yaxşıyıq da anakondaları bıraxacaq ortaya taqq ataraq qırğın eləyəcək. Söyüşün bir qəpik. Ona görə lazım deyil. Elə qısa eləyək. Mən son sözümü deyib efirdən çıxıram. Dostlar sonra deyərlər. Əgər icazə verirsə təbii ki. Deməli Elvin İsayev tutuldu. Mən real danışıram, açıq danışıram. Müəyyən partiyalar sakit dayandılar. Müəyyən sözünü unutmayın ha. Müəyyən sözünü unutmayın. Başqa dostların başına 55 min oyun gəldi, sakit dayandılar. Məhəmməd Mirzəli oldu, sakit dayandılar. Bir dənə Cəmil Həsənli də biraz fəallıq göstərdilər. Niyə? Məntiq belədir ki, öz dərinkiydi ona görə. Nəysə. Və başqaları oldu, sakit dayandılar. Bu gecə, bu gün hamımız bildiz. Bu linki atacaq lazım olan insanlara. Çox demirik. Üzümüzə gələn həftənin birinci gününə qədər Azərbaycanın ana, mama, nənə, bibi, dayı müxalifəti. Yəni hamımıza aid, hamımıza da hörmətimiz var. Amma hər şeyin bir xətti var, hər şeyin bir vaxtı var. Birinci günə qədər ümid eləyirəm ki, səsiniz gələr,
gənc qardaşımıza dəstək durarsınız. Necə ki biz yığışmışıq dəstək dururuq. Necə ki biz səsimizi çıxardırıq. Olar. Dur yazarlar. İndi nə deyim ay Orxan? Əvvəlcədən hər şey vicdanlarına buraxıram da mən. Əvvəlcədən heç nə demək istəmirəm. Yoxdur, mən əvvəlcədən sənin proqnozu verəndə gözləyirsən birinci həftənin birini gözləyir. Hörmətlə yanaşıram sənin fikrinə də, birinci günə qədər gözlədiyim insanlara da. Ümid edirəm ki yüksək faizli bizə lazım olandan söhbət gedir ha. O birisi avtobus, o birisi mənim heç zadıma da deyil. Onlardan normal formada bir dəstək paylaşımlar və s.lər görərik. Bu mənada paylaşım bizə kimsə dəstəyi lazım deyil. Allah'a şükürlər olsun. Bizim hər şeyimiz qaydasındadır. Yəni sənət sümut söhbətindən gelir. Və ümid edirəm ki nəsə bir paylaşım edərlər. Mənəvi formada dəstək durarlar. Yox. Durmasalar biz zaten birinci, ikinci, üçüncü gün hakimiyyətə yaxşı bir zat hazırlamışıq. Üç gün dalbadal onu verəcək. Ondan sonra da dediyim müxalifət, incimeyin də. Yəni qabağızı şərt qoymuruq, ha Quranan da olsun. Şərt qoymuruq. Biz də sizi kimi insanıq. Biz də sizi kimi mübarizə aparırıq. Valla, bəzən az aparırıq mübarizəni. Xoşunuz gəlmir. Bəzən çox aparırıq. Bizdə ola bilsin, biraz istotunuz çoxdur. Duzunuz adını istotunuz çox verir. Bəlkə biraz acı olur. Başa düşürəm. Üzr hesab edin. Ola bilsin ki, bir 3000-5000 kilometr aralıdayıq. Ona görə bizə bəlkə belə gəlir ki, hər şey belədir. Amma unutmayın, Manaf Cəlilzadə, Məhəmməd Mirzəli və digər dostlar, istər elə Cəmil Əsənlinin qohum, əqrəba, bacı, ana, atası, hamısı Azərbaycandadır. Və bugün sizlərə, daha doğrusu tərsinə deyim, bizlərə olunan represiya əliyevlərin sizlərə olmayıbdır. Ümid edirəm ki, kompensasiya eləməyin vaxtıdır və bir ortaq məxrəcə gəlib, bir əldən istər gizli deyirsiniz, istər açıq deyirsiniz. Mübarizə aparmağın vaxtıdır. Və bu mübarizənin vaxtını çox qısa dediyim üçün ərzində gözləyirəm və gözləyirik. El eləmin ki, Allah hamd olsun, Əliyev unudaq, Hostundan poxdur, ondan döyürük. Yəni tərsinə çöndərək də. Mənlə bu qədər təşəkkür edirəm. Amma İlham Əliyev və üzr istəyirəm Qabil Bey, biləm startda dayanmışsan, başa düşürəm, efirinin vaxtına girmişik. Əliyev və Əliyeva cütlüyü, Allaha and olsun, bu elədiyim var ha. Efirin sonunda yenə deyirəm. İki bacım, bir anam var, silmişəm uzun müddətdir. Fərq eləmir ama. Götür apar. Eləməyənin anasını, eləməyənin də bacısını, varını, yoxunu, nəslini şey eləyim. Götürüm aparım, gətirməyim. Amma sən yenə deyirəm, İlham Əliyev və Əliyeva cütlüyü. İki zahiddir. Elə bilsən ki, bundan manafı susturarsan. Elə bilsən ki, bundan kiməsə təsir eləyəsən. Hə, biz bunları gördük daha mənəviyyatsız. Cəmilə Sənli də gördük, Məhəmməd də gördük. Hə, bunu görmüşdük də başqa bir yol seçərdiniz. Nə giş qalı giş. Sizə ağıl verin mən. Bu dəfə də kişilərə keçin də başınızı işlədin. O nə bilim, başqa bir hərəkət eləyində. İndi o hərəkətlərin, o variantların növlərini sizə 9-15-24 dekabrda başa salacaq bunu. Məndən bu qədər. Təşəkkürlər. Təşəkkürlər Süleyman bəy. Təşəkkür edirəm. Dəyərli soydaşlar, mən qısaca mən də münasibətimi bildirim. Çıxım, çünki efirimin vaxtı başlayır. Trollar da birlikdən dolayı qızışıblar, quduz it kimi düşüblər kanala. Və onu da deyim ki, mən Haqsızlığa Susma kanalında 5 gün hələ yayımım Haqsızlığa Susma kanalında olacaq. Yəni İnqilab TV Azərbaycanda olmayacaq. Elə indi bir 3-5 dəqiqəyə yayımız bu yayım bitən kimi başlayacaq. İlham Əliyev, elə bilməkinən ki, bizim gözüm, yəni bu xalq sənin tək Leylanı görür, tək Leylanı arzunu qızın olaraq bilir. Bu bığ buraxıb Ərdoğanın Zəngəzur səfərinə hazırlaşan bu nədir? Cahangir. Bu Cahangirin qızından olan iki qızın, İlham Əliyev, bu Cahangirin qızından olan iki qızın və bu var ya, bunu çox adam bilmir. Bunun qızından olan bir qızın, Əbülfəz Qarayevin qızından olan bir qızın, İlham Əliyev, bu xalqın ayaq altında tapdalanacaq. Hər halda mənim 5 yaşında qızımı çıxartdırıb o tur tulalarının efirində ağzına gələn didizdirirsənsə, deməli sənin o qızların 2 dəfə bundan yaşı böyükdür, hələ bir az da böyükdür. Deməli onlar görünə günə qalacaq. Demokratiyanın da bir həddi var, hüdudu var. Neynəmisən 3 qatını eləyəcəm. Bu boyda malumatör soxmusan, bu boyda soxacam. İlham Əliyev,
İlham Əliyev, cinsi orqanından 5 dəfə mi tok veribsən? 15 dəfə verdirəcəm. İlham Əliyev, inan Allah'a, 10 yaşında kıza zor rahatdırmışsan, 5 yaşında, 10 ya Nermin kızımız, o bir kızımız. 10-33 var. 10 yaşında nəslində kız koymayacağım. Nə də o vilayətin, nə də o birisilər. Sağ olun, salamat qalın, əzizən vətənlərim. Manat bəy, keçmiş olsun. Sizə olunan o qarşı o hərəkəti mən özümə qarşı olunmuş hesab edirəm. Sabah çox sərt şəkildə yayımlarımı edəcəm və beynəlxalq təşkilatlarda məlumatlandıracağıq. Sağ olun, salamat qalın. Təşəkkür edirəm. Sağ olun. Manat bəy, yenə də deyirəm, artıq proqramımızın sonudur. Yəni yeni qoşulanlar ola bilər proqramımıza. Yəni bilməyənlər bilsin ki, Manat bəyin bacısını şantaj edib Əliyev hakimiyyəti məhz Mehriban Əliyeva Manat Cəlilzadənin videosunu görəndən sonra bizdə olan dəqiq informasiya budur. Və Əli Nağıyevə göstəriş verib ki, Manat Cəlilzadənin bacısını şantaj elətdirsinlər və eləyiblər. Yəqin ki, öz cəzalarını da alacaqlar bu yaxınlarda. 15 dekabrda mütləq alacaq İlham Əliyev. Yenə də deyirəm, Azərbaycan hakimiyyəti bilimləri kimisə ailəsinə şantaj edə bilər, kimisə nəsə edə bilər. Bilimləri vlas bulardadır, yəni hakimiyyət bulardadır. Amma İlham Əliyev, Mehriban Əliyeva, heç vaxt düşünməyin ki, siz əbədi bu hakimiyyətdə qalacaqsınız. Sizin də gedən vaxtınız olacaq. Ola bilər, ölüb gedərsiniz, inşallah bu tez olar. Və sizin ola bilər qızlarınız mənimsəyər hakimiyyəti, ya o oğlunuz onu da mənimsəməyəcək, amma qızlarınız mütləq mənimsəmək istəyəcək, ya Nərgiz Paşayeva mənimsəyəcək. Bilin ki, sizi nə qələt eləmişsiniz, hamısı da onlardan çıxılacaq. Çünki Manafla mübarizə, Əli Manaf sizinlə aparır, Manafın bacısı deyil, Məhəmməd aparır, Məhəmmədin bacısı deyil. Siz əgər mübarizənin yönlərini, yöntəmlərini değişirsinizsə, deməli bu oğlanlar da, bu kişilər də o mübarizənin yöntəmlərini değişəcək. Məsəl üçün, Leyla Əliyev gəlir də, İsveçiyədə gəlir, Almaniyada gəlir. Leyla Əliyeva düzdür, qorxusundan böyle axranalarla gəlir. Amma elə bir momentdə Manafın qabağına çıxa bilər ki, Manaf onun qulaqlarından tutub, nə bilim, şirin quşunu verə bilər ki, ağzındakı gələ. Sor çupa çupsi. Hə. Yəni, dağ dağa rast gəlməyə bilər. İnsan insana 100% açansa rast gəlir. Yəni, bu hakimiyyət papağını qoysun qarşısındakı blogerləri beləcəsi sən sustura bilməzsə. Sən beləcəsində ancaq blogerlərin daha da nifrətini, daha da radikallaşmağını, daha da sizə hər gün açsınlar, tutsunlar, açsınlar, tutsunlar eləməklərini ancaq tezləşdirirsiniz. Təşəkkür edirəm, Manaf bəy. Həqiqətən də mübariz olun. Yanınızdayıq, sonunuzu qədər. Yenə də, axırda, yenə də eyni sözü təkrar edirəm ki, əgər kimsə sizə başqa gözlə, pis gözlə baxırsa, soxum o oğlanın oğlanlığına. Mən də. Sonda mən də bir söz deyib çıxmaq istəyirəm. Manaf bəy, istəsəz efiri davam eləyərsiniz, istəməsiz eləməzsiniz. Sonda mən bir söz demək istəyirəm. 9-u dekabrda blogerlər, hamımız oluruq Bazel Qarabağ oyununda. Oradan çıxırıq təxminən bir, belə deyim də, 6 gün istirahat edirik, yeyirik, içirik, nağarıq, neynik və ayın 15-i Brüsseldə görüşürük. İlham Əliyev, dünənə qədər videolarla sənə mesaj göndərirdik, video çəkirdik, nağarırdıq, neynirdik. İndi sənin qabağa çıxacaq. Mən neyin kişiliyim varsa çıxıb sözü deyərsən. Hansı ki, bunlar səndə yoxdur. Amma yenə də bir çıx denən ki, bu kişilər nə deyir? Bu kişilər nə istəyir? Bəlkə pis şey istəyirik. Bəlkə sənin xeyriyə istəyirik. Bəlkə deyirik ki, İlham Əliyev, sən gözəl prezidentsən, bir 50 il də qal. Hə, bir qulaq asda, məsəl üçün. Bəlkə sənin yanındakıların bir sistematik planı var, səni 5 ay hakimiyyətdə saxlayacaq. Amma bizim elə bir planımız var ki, səni bir 15 il hakimiyyətdə saxlaya bilər. Hə, buna görə bir gəl, bir gəl danışaq, bir gəl söhbətləşək. Orduxan deyirdi, o vaxt gəl bir çay içək. Yox, sənin başın üçün dövizlə çay içəsin. Amma söhbət eləyək, danışaq, mənliyin, kişiliyin varsa və sənə 4 dənə şans verəcək. Eləyəcəksən, eləyəcəksən, eləməyəcəksən Məhəmmədin öz
təlifi var Orxanın, öz təlifi var Ələzi Süleymanın, öz təlifi Manafın və digər dostlarının. Brüsseldə 15-də olacaq. Ümid edirəm ki, 24-də Londonda təkrar görüşüb. Amma heç belə London olmasa belə. Burdan sənə deyirəm, 24 dekabr sənin happy birthday to you İlham Əliyev, to you itim balası yalanlayan. Sənə bir ad gün eləyəcəm. Hələ bu günə qədər nəslim deyiləm, ad gün eləməmişəm kiməsə. Bax, sənə deyirəm İlham Əliyev. Yenə deyirəm, üçüncü dəfə deyirəm, iki bacım bir anam var. Aparıb zorlayıb, şantaj, mantaj edib. Videosunu çəkməyən anasını, bacısını Azərbaycan xalqı zad eləsin. At Feysərə, get qabağa. İlhamla irəli, Güləcəliyə qədər evdacından ölür şirəli. Sənin mənəviyyatına, arvadına, qızına, varına, yoxuna o bir efirlərdə deyərəm. Manaf bəy, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm dostlar, qardaşlar. Kep elə, sona qədər davam elə. Pox da yiyənməzlər. Pox yaxşı olsa, birinci olan özlərin cəmaati yer ki, bunlar poxdur. Bunlar maksimum konfet düzəltmək istəyirlər. Onların cücükü yoxdur. Olsaydı Lukaşenkon qabağına çıxıb deyərdi ki, adam kişi olar, mənim arvadımı niyaza deyirsən. Eliyənmədirsə, Məhəmməd deyir, İlham Əliyev, sana bir sualım var. Lukaşenko ilə Mehriban xanım Əliyevanın axırı oldu. Mən sana xanım deyirəm, səni çox istəyirəm. Heç kim baş üstündə öldə mənəsə desin. Xoşum gəlir səndə Mehriban xanım. Öpürəm səni. Sağ olun, təşəkkür edirəm. Sağ olun, sağ olun, sağ olun dostlar, sağ olun. Yaxşı sözlər soğub getdi. Dəyərlən vətənlər, yəni görürsünüz ki, bu qədər şərəfsizlik elədilər bu hakimiyyət. Üzümüz yenə gülür, yenə də əksinə iki qat olaraq biz mübarizəmizə davam edirik. Və buradan yenə də Mehriban Əliyeva. Buradan bilirəm ki, bunun göstərişini sən vermişsən. Əlin Ağayevə göstəriş vermişsən. Elə, bax, anamı da, yaşlı anamı da, atamı da apar elə. Nə bilim, qardaşımı elə, nəslimi elə, xeyir yoxdur, İlham Əliyev. Zaten mənə itirəcəyimi heç bir şey yoxdur. Bundan öncə kimlərə eləmədiniz bu şərəfsizləri? Və Mehriban Əliyeva, yenə deyirəm. Siz, bu şeylər sizin başınıza gəlib. Mehriban Əliyeva, sənin və sənin qızlarının, ərvin ola bilsin porno kasetləri bütün məmurların, nazirlərin əlində var. Və bununla da bizdən bir qisas çıxmağa çalışırsınız. Və yaxud da bu variantdan, bu şərəfsizliyinizdən bizi yolumuzdan döndərmək, susturmaq istəyirsiniz. Amma alınmayacaq, Mehriban Əliyeva. Bir yolunuz var, zaten onu da planlayırsınız və məndə olan məlumata görə mənim ölüm planımı cızırsınız. Blogerlərin, mən Qabil'dən mən başda olmaqla bütün blogerlərin ölüm planını cızırsınız. Bu məlumat da məndə var və əmin olun ki, bununla bağlı İsveçrə polisi. Baxın, mən də, ondan da məlumatım var ki, mənlə Süleymanı buradan İsveçrə dövlətindən istəmişsiniz və atqaz almışsınız. Bundan da məlumatımız var. Hər şeydən. Mehriban Əliyeva, o Tural Sağlıqın bir sözü vardı, şeydə, kuxunada, detaxan şeyində, mətbəxində işlər görürsə. Hər şeydən bizim xəbərimiz var. Bütün məlumatlar mənə gəlib çatır, sağ olsun. Detaxada, polisdə, orada, burada, yaxşı namuslu qeyrətli olanlar. Bütün məlumatlar mənə gəlib çatır, narahat olmayın. Eyni ilə, bax, bu, həmin bu şantaj elədiyiniz bu şərəfsizlik, bilirəm ki, birbaşa Mehriban Əliyevanın göstərişi ilə baş tutdu. Amma nə oldu? Bugün gördünüz mü? Biz yenə yığışdı bir ara, yeri gəlmişdən. Bir çoxlarının yandırıb tökür bu məsələ. Çoxları istəyir ki, bu gördüyünüz bu birlik, bu blogerlər dağılsın, paramparça olsun. Hər cür yolla, hər cür şərəfsizliyə əl attınız. Amma xeyri olmadı. Biz bu yola çıxanda zaten hər şey göz önümüzə alınmışdı. Biz yaxşı bilirdik ki, sabah ailələrimizi nəinki şantaj eləmək, zorlamaq, başqa şeylər deyilədik. Və yeri gəlmişkən İlham Əliyev, bununla bağlı əlim hamısı bu telefondadır. Hamısı bu telefondadır. Və bununla bağlı artıq sənə qarşı mən demirəm nələr olacaq. Bunu sən tezliklə özün istəyir. Ola bilsin ki, İlham Əliyev, fikirəşsən ki, Avropada hansısa bir təşkilatı, hansısa bir, deputatı, hansısa bir, orqanizasiyanı sən pulla satın almışsan. İlham Əliyev, amma bil ki, dəvədən böyük fil var. Mən dəvələrlə yox, sənin satın aldığın dəvələrlə yox, fillərlə mən bu dəqiqə danışıq aparacağım. Aparıram və aparacağım da. Və sən bunu tezliklə hiss eləyəcəksən, İlham Əliyev. Əmin ol ki, bu şantaj dünyada ən böyük
Avropada ola bilsin, məsələn, bizdə qəbul olunmayan Avropada normal qəbul olunur. Amma bil ki, Azərbaycanda normal, hansı ki, İlham Əliyev, sənin ailən, ailənə qarşı eləyiblər ha, vaxtında. İndi bugün bizdən qısa sarsan, yəni normal qəbul edirsən. Bu Avropada normal qəbul olunmur. Avropada hətta adam öldür, səni o qədər cinayət açmayacaq. Amma bir qadına qarşı, qadına qarşı zorakılıq, şantaj, bunu Avropada yaşayanlar yaxşı bilir. Burada qadınlara birinci yerdədir. Qadın, uşaq, heyvan, kişilər dördüncüdür. Burada qadınlara və həmin o əlimdə olan fakt materiallar təqdim olunacaq. Qadına qarşı necə şeylər eləmişsiniz? İçizdirmişsiniz, narkotik, zor gücü. Hamısı bir-bir araşdırılacaq və İlham Əliyev, sən buna görə, mən sənə söz verirəm, sən buna görə cəzalanacaqsan. Həm də çox pis cəzalanacaqsan. Və elə bilmək ki, sənin ağlın da getməsin hansısa bir təşkilata. Mən elə bir təşkilatlarla bu dəqiqə, mən ona görə mən yayımlara çıxa bilmirəm. Yayımlara çıxa bilməməyimin səbəbi də budur. Artıq belə video canlı yox, rəsmi şəkildə hərəkət eləmək, İlham Əliyevi rəsmi şəkildə cəzalandırmaq. Bunu mən eləyəcəm İlham Əliyev, sənə söz verirəm. Mehriban Əliyeva, sən fahişəsən, sən pozğunsan, sən əxlaqsız qadınsan. Bunu bütün dünya bilir zaten. Və elə bilmə ki, Azərbaycan qadını da sənin kimi fahişədir, pozğundur. Azərbaycan qadını, qızı sənin kimi fahişə, pozğun deyil. Mehriban Əliyeva, sən Azərbaycanın Yekaterinasısan. Sən Qafqazın birinci fahişəsisən. Mehriban Əliyeva. Və elə bilmə ki, mən sənə söyüşlərimi dayandırmayacağım. Səni söyəyəcəm Mehriban Əliyevə. Sadəcə bu verilişdə söyməyəcəm mən. Amma başqa video çəkib səni söyəyəcəm Mehriban Əliyevə. Sən yenə söyləyəcəksən, təqrir olunacaqsan, alçalacaqsan. Çünki sən, və onu da qeyd edeyim ki, mən sizdən siyasi mövqeydən savaşıram, mübarizə aparıram. Mən sənin, məsələn, baxın, İlham Əliyev prezident, Mehriban Əliyevə vitse prezident, o qızlara da prezidentdir. Yəni siyasətdə. Siyasətlə bağlılıq var, eləmi? Amma mənim ailə üzvümün siyasətlə heç bir bağlı yoxdur. Amma mənim qisasımı siz gəldiniz, mənim ailə üzvümünü alırsınız, eləmi? Buna görə də cavab verəcəksiniz. Sizin xislətiniz budur. Sizin şərəfsizsiniz. Oğraşsınız, binamussunuz siz. Siz busuz. Siz alçaq, namərd, şərəfsiz oğraşsınız. Mən yenə də ayaqdayam, mən yenə də mübarizəmi aparacam. Həm də əvvəlkindən daha güclü, daha təsirli. Bunu Mehriban Əliyeva. İlham Əliyevi %40 söyürdümsə, Mehriban, səni %60 söyəyəcəm. Daha çox söyləyəcəksən, daha çox təqdir olunacaqsan. Mehriban Əliyeva. Bax, bunu mən sənə deyirəm. Bundan sonra sənin başına elə otun, itin oyunu açacağım. Səni Azərbaycan xalqının gözündə bir dənə poxa döndərəcəm, poxa. Elə bir vəziyyətə gətirəcəm Mehriban Əliyeva. Səni harda, sən insan üzünə çıxa bilməyəcəksən. Bax, bunu mən sənə söz verirəm. Kimləsə görürsən, biri çıxıb sənin üzünə tüpürəcək. Sənin üzünə tüpürəcək, sənin üzünə söyəcək. Ona görə siz qorxunuzdan Avropaya gələ bilmirsiniz. Əvvəllər gəlirdiniz. İlham Əliyev, dekabrın 15-i gələcəksən Avropaya. Ondan qabaq dekabrın 9-u görəcəksiniz. Bunu demirəm mən. Bu ayrı bir məsələdir. Dekabrın 15-i Brüsselə gələcəksən. Mən orada olacağım İlham Əliyev. Bu şantaja görə mənə cavab verəcəksən İlham Əliyev. Yəqin ki o fahişə arvadın da, fahişə pozğun arvadını da, o fahişə qızını da qoltuğuna vurub gələcəksən. Ayın 15-i mən səninlə görüşəcəm İlham Əliyev. Mən Brüsselə gələcəm. Kişisən çıxma, çıxma. Əgər kişisənsə çıx qabağıma. Əgər yenə də keçən əvvəl kimi Brüsseldə Orduxanın qabağında necə qaşına yenə də qaçacaqsansə sən həmşək kimi namussuzsan. Mən səni gözləyəcəm. Buna görə mənə çıxıb cavab verəcəksən. Mən səhərə qədər sənin otelin qabanda durub söyəcəm səni. Qışqıracam, yatmayacam gecəni. Səni söyəcəm. Bunu bil, İlham Əliyev. Mən bunu yerdə qoymayacam. Mən qisasımı alacam. Mən elə bir insanam ki, hər zaman qisas hissindən alışıb yanan biri. Mən hər zaman, mən çox kinli birisiyim ha.
Sənə mən göstərəcəm İlham Əliyev. Sənə mən göstərəcəm, biləcəm. Və Mehriban Əliyeva yenə deyirəm. Söyləyəcəksən. Dostlar, Qabil bəyin efiri başlayır. Hər kəsi ora dəvət edirəm. Ola bilsin, mən də qoşulacam. Bir daha deyirəm. Zor gücü ilə bunlar keçdilər indi mənim ailə üzvlərimə. Mən kişi kimi mübarizə aparırdım, amma siz kişilikdən kənara çıxdınız. Adınıza uyğun da həmişə kimi. Adınıza uyğun. Evi yoxdur. Görüşərik İlham Əliyev. Ayın 15-i Brüsseldə görüşərik. Mən sənin qarşına gələcəm. Çıxacam sənin qabağa. Hansı ki o trollar var. Eda, kişi sən üzünə deyə. Mən İlham Əliyevin orada üzünə deyəcəm. Blogerlər İlham Əliyevin üzünə deyəcək. Sözümüzü. Gecəniz xeyrə qalsın. Mənə dəstək verən hər kəsə də təşəkkürüm verirəm. Mübarizəyə davam. Qorxmuram. Əksinə iki qat olaraq daha güclü, daha enerjili, daha sərt. Qorxmaq lazım deyil bu şərə. Bunların zaten xisləti belədir. Bunlar nə eləyirlər, eləsinlər. Zamanı gələndə, qisas günü yaxınlaşır zaten. Cavab verəcəklər. Gecəniz xeyrə qalsın.